Tam 3 il əvvəl döyüş yoldaşları ilə, silahdaşları ilə birgə bu yolları güllə yağışı altında, mərmi partlayışları içində keçən Ümman Baxşəliyev yenə eyni yolla gedir. Bizi zəfərə aparan zəfər yolu ilə. Müharibədən sonra inşa olunan zəfər yolu ilə. Qələbə qazanan döyüşçü kimi gedir, qürurla. İşğaldan azad olmuş ərazilərimizdə ilk inşa olunan yol Zəfər yolu oldu. Bəli, 44 günlük vətən müharibəsində rəşadətli Azərbaycan ordusu Şuşaya qədər bu yolu qarış-qarış təmizlədi. Zəfər yolu bizi Şuşaya, Ermənistanı isə kapitulyasiya apardı. Budur, bu da mədəniyyət paytaxtımız Şuşa. Bu şəhərlə Ümmanın ilk görüşü 2020-ci il noyabrın 5-də olub. Daxili qoşunların xüsusi təyinatçısı kimi onun da üzvü olduğu qrup Şuşaya Xankəndi istiqamətindən girib. Hal-hazır bu durduğumuz yoldan biz daxil olduq Şuşa şəhərinə. Şuşa şəhərinə daxil olduqdan sonra yəni düşmən özü də çaşbaş qalmışdı. Biz yol üzərində belə deyək də bir digər bölmələrin Şuşa şəhərinə daxil olması üçün bir tunel yaratdıq. Bizim tapşırığımız yol üzərində olan düşmənin Xankəndindən Şuşaya və Laçından Şuşaya daxil olmamasıdır. Ümman Baxşəliyev deyir ki, qarşımıza qoyulan tapşırığı uğurla yerinə yetirdik. Çünki döyünən ürəyimiz olan Şuşanın azadlığı bizə nəfəs qədər yaxın idi. Biz onu hiss edirdik. Həm qürurla, həm də həyəcanlıydı. İri çaplı və yüngül zirehli dələn silahlarla düşmənin tanklarını, BMP-lərini həmin yoldan geri qaytardıq. Və noyabrın 6-sı günüsü demək olar ki, Şuşanın bir çox yerləri bizim nəzarətimizdə idi. Ümman Baxşəliyev bir məqamı xüsusi qeyd edir. Deyir ki, Şuşa sanki bizim gəlişimizi gözləyirmiş, qayıtmağımızdan da xəbər tutub. 30 ilə yaxın işğal altında qalan bu müqəddəs şəhər düşmənin əlindən çıxmaq üçün bizə dəstək verirdi. Həmin vaxtı Şuşa da bizlə bərabər döyüşürdü. Şuşanın qalası, divarları, yaşayış məntəqələri, hamısı bizə elə bir dəstək olurdu. Düşmənin atdığı tank mərmiləri, digər mərmilərdən qoruyurdu bizi Şuşa qalası. Şuşanın azad olunması dünya hərb tarixində yeni bir səhifə açdı. Bu səhifədə isə Azərbaycan əsgərinin adı böyük hərflərlə yazılıb. Qəhrəman, igid, cəsarətli və ölməz Azərbaycan əsgəri. Bəli, ölməz. Yeri gəlmişkən qəhrəmanımız Ümman Baxşəliyevin də ürəyinə indi müsahibə aldığımız yerdə snayper gülləsi dəyib. Amma düşmənə can verməyib. Möcüzə nəticəsində sağ qalıb. Həmin səhnəni onun öz dilindən eşidirik. Bu yoldan gələn canlı qüvvənin alınması üçün, yəni gələn düşmən qüvvəsinin qarşısına alınması üçün irəlilədik. Və düşmənin gecə saat 4-5 radələrində açdığı snayper atəşi nəticəsində ürəyimdən güllə yarası aldım. Mənlə bir yerdə bir digər yoldaşım da yaralandı. Ancaq güllə yarası aldığıma baxmayaraq, yolun əks istiqamətinə çəkilərək mövqeyləndim. Şəhərdə dəhşətli döyüşlər gedib. Sonda hərbiçilərimiz düşməni geri çəkilməyə məcbur edib. Ümman deyir ki, çox xoşbəxt insanam ki, vətən müharibəsində axıra qədər döyüşdüm. Və ən əsası, qələbəmizin zəmanəti olan Şuşamıza qanım töküldü. Xəyallarımda yaşatdığım Şuşanı görmək, onun üçün döyüşmək böyük şərəfdir, deyir qazimiz. Komandir Şuşa hardadır? Dedi, Şuşa həmin o zirvənin üzərindədir. Və həmin o qalan o dağın üzərindəki Şuşa şəhəridir. Artıq məndə Şuşa üçün belə deyək də bir canlanma yarandı. Şuşa şəhərini beynimdə canlandırdım. Və Şuşa şəhərinə daxil olanda artıq belə deyək də bizim üçün alınmayan bir yer yoxdur. Bəli, Şuşanın azadlığı uğrunda neçə igidimizin ürəyi dayandı. Dayanan hər ürək Şuşanın ürəyinin döyünməsi üçün idi. Şuşa 3 ildir ki azaddır. Əbədi zəfərimizin də 3 yaşı var. Şuşa üçün döyünən, Şuşa üçün dayanan hər ürəyin sahibinə borçlu olaraq zəfərimiz mübarək. Elnur Tofiq, Elmin İspəndiyarov, Mümtaz Xəlilzadə, ATV Xəbər.